Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizlərlə çox pratik, çox asan, cəmi 2 ərzaqla hazırlaya biləcəyiniz möhtəşəm bir resept paylaşacağam. Adını mən də dəqiq bilmədiyim üçün buna kartof lavaşı deyəcəm. Reseptdə bənzər bir resept kanalımda daha öncədən paylaşmışdım. İndi isə aramıza qatılan yeni-yeni xanımlar üçün daha bir yeni resept paylaşıram. Resept üçün bizə lazımdır 7-8 ədəd orta boy kartof, 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu, yarım çay qaşığı soda, 1 xörək qaşığı duru yağ və 2 stəkan un. İlk öncə kartofları kartof əzənlə yaxşıca əzirik. Əzdiyimiz kartofa şəkər tozu, soda və duz əlavə edirik. Duru yağı da əlavə edirik. Onu ələyərək istifadə edirik. İlk öncə spatula ilə qarışdırırıq ki, əlimiz çox bulaşmasın, sonra isə normal xəmir kimi xəmir yoğururuq. Normal adi xəmir kimi xəmir yoğururuq. Un lazım olduqca, əlimizə yapışdıqca, yəni hiss etdiyisə ki, xəmir əlimizə yapışır, bunu əlavə edirik, amma çox da əlavə etmək olmaz. Onsuz da biraz yapışqan xəmir olur, yəni bunu öncədən qeyd edim. Sonra siz hazırlayanda deməyin ki, bəs bu xəmir nə yaman yapışır. Və bu şəkildə hazırlayırıq. Çoxlu un istifadə edirik gündələyərkən də. Bu şəkildə kündələyirik, kündələri ayırırıq. Məndə 9 ədəd kündə çıxdı. Və başlayırıq heç gözləmədən yaymağa. Mənim götürdüyüm reseptdə soda və duru yağı yox idi. Mən sodanı biraz yumşaqlıq versin deyə. Duru yağı da yəni, həm pişərkən yapışmasın, həm də dadlı olsun deyə əlavə etdim. Yəni, etmə sözdə olar. Əsl resept sadəcə olaraq kartof, un və duzdur. Şəkər tozu da yox idi reseptdə. Tavanı isidib bişirməyə başlayırıq. Qazın həcmini çox az qoymalıyıq. Və bişirib yığdıqca hər iki tərəfi qızarmalıdır mütləq. Daha sonra belə kərə yağı ilə hər tərəfini yaxşıca yağlayırıq ki, yumşaq olsun. Bu resept çox pratik və çox asandır, yəni hazırlanma prosesi asandır, amma bişirmə prosesi elə də yəni, tez başa gəlmir. Yəni, mən bunu indidən qeyd edim ki, siz nəzərə alın, mən 2 tavada elədim buna görə də. Yəni, 2 tavada rahat olur, ikisi də eyni anda bişir və bizim o biri lavaşlar deyim belə bişənə qədər biz hamısını tam yayıb yığırıq ki, ləngiməyək.
Hər birini beləcə bişiririk, yağlayırıq. Və bizdə hazırlanan kimi həmən saat içərisində artıq bitdi. Həmişəki fotosesiyamı həyata keçirmək üçün yaşıllıqda çəkmək istədim, amma alınmadı, yağış yağır. Evdə həmişə olan ərzaqlarla hazırladığım resept bu idi. İnşallah ki, bəyənər. Siz mütləq sınayın, bəyənəcəyinizə əminəm. Sonda yenə ənənəvi olaraq kanalıma dəstək olmağı unutmayın. Videolarımı paylaşın, paylaşın ki, daha çox xanımlar görsün bu reseptləri. Kanalımda paylaşacağım yeni, bir-birindən gözəl videoları qaçırmamaq üçün zınqrov işarəsini aktivləşdirməyi unutmayın. Hələlik, Allaha əmanət olun.